Məsbəli xanım, demək, çoxlu insanlar indi ekran qarşısında əyləşən insanların ürəyindən bir sual keçir. Mən bu sualı indi sizə unvanlayacağım. Bilmirəm, cavab verəcəksiniz, yoxsa yox. Demək, bir müddət bundan əvvəl, bir üç il bundan əvvəl, təxmini 3 il, 4 il bundan əvvəl çox belə bir məsələ ilə bağlı çox müzakirə edirdilər də sizi. Bütün xəbər manşetlərində olurdu adınız. Hərçən mən görürdüm ki, siz cavab verməmişsiniz. Yenə də siz şəkilinizi qoyurdular. Nəsə bir şey sizdən istəyirdilər ki, bir söz çıxarsınlar ki, nəsə yazsınlar. Amma çox vaxtı siz susqunluq nümayiş etdirirdiniz. Bu rəhmətli İlhamə xanımla sizin aranızda olan bu qalma-qaldan söhbət getirir. İndi mən bir şey danışım tamaşaçılara. Demək, bu hadisə ki, baş verir sizin aranızda çox böyük qalma-qal yaşadı, bu efirlərdə də oldu. Mən bilirəm ki, əslində inciklik bu hadisədən çox qabaq olub. Nədən bildim? Rəhmətlik bir gün mənə zəng elədi ki, bəs sən bir sənətkar var, sən onu yaddan çıxarmısan. Qadın sənətkardır, adını çəkmirəm, qarmun ifaçısıdır. Sən onu niyə efirə çağırmırsan, İlgiz? Axı, o gözəl ifadçıdır, gözəl insandır, gözəl xanımdır. Niyə onu çağırmırsan sən efirə? Yaddan çıxarmırsan onu, dedim İlhamə xanım, mənim gözüm üstə, baş üstə. Mənim gözüm üstə. Niyə çağırmırıq ki, o sənətkardır? Nəsə, demək, həmin günü mən buna söz verdim, üstündən 3 gün keçib mən xanımı dəvət eləmişəm. Telefon, reklam arasında İlhamə Quliyeva. Onu deyir, tezirə çıxar studiyadan. Deyirəm, necə ola bilək, siz özünüz məndən xaiş elədiniz? Yox, mənə görə çağırmaqsa onu çıxartı studiyadan. Ay, İlhamə xanım, başınıza dönüm, ah, bu mümkün olan bir şey deyil. Dedi, yox, əgər sən mənimlə dostuna qiymət qoysansa, bunu çıxartmaqsa. Dedim, qurbanım, dostluğumuz dostluqdur, mən onu eləyə bilməyəcəm. Ümumiyyətlə, neçə dəfə belə bir şey alıb, Allah rəhmət eləsin. İnsandır, sənətkardır, sənəti böyükdür. Mən bunu eləmədim, bu məndən incidi. Nəsə, bir müddətdə keçdi, biz tədbirlərin birində barışdıq, bizi barışdırdılar, məndən incimişdi. İndi oturmuşam bu yanında, deyirəm ki, İlhamə xanım, mən məhdə qalıram sizə. Axı, siz özünüz xarş eləmişsiniz o qadın üçün. Mən ondan küsmüşəm, onu mən ömür boyu dindirməyəcəm. Niyə? O qızının toyuna Nasibəli xanımı çağırım. Heç daxlı var. Mən birinci, elə bildim, zarafat eləyir. Dedim, nə olar bəyəm ki, Nasibəli xanımı qızının toyuna çağırın. Nə? Nasibəli qızının toyuna çağırım. Bu, sizin o qalma-qalma çox qabaq olub. Artıq mən bildim ki, hə, bu xanımın sizinlə problemi var. Amma nə qədər yazılsa da, nə qədər müzakirə olunsa da, heç kimə bu açıq, aydın, bəlli deyil, bu bir sirdi iki xanımın arasında ki, əslində bunların, bax belə, belə deyək də, çox pis şəkildə bir-birindən küsməsinin səbəbi nədir? Heç kimə aydın deyil. Mən sizdən çox xarş edirəm. Nəhayət ki, o səbəbimi siz bizə açın, nə olar? İllər keçib üstündən. Nə olub, nə baş verdi sizin aranızda ki, bax, belə oldu? İllər keçib, əgər o bugün sağ olsaydı, İlgiz, mən nəsə deyərdim. Bugün o yoxdursa, Allah ona rəhmət eləsin. Mən heç nə deyə bilmək. Çox sağ ol. Yəni, o sizin üstünü açmayacaqsınız. Heç vaxt. Aaa, maraqlı. Çox sağ ol, minnətdaram sənə.